Deyirlər ki, Qarabağda artıq yanacaq məhsullarını Xankəndidə xüsus olaraq müəyyən bir ehtiyaca uyğun olaraq tənzimləyirlər. Daha çox ictimai nəqliyyat üçün hazırda nəzərdə tuturlar. Təbii ki, bu bir görüntü yaratmaq üçün də ola bilər. Amma məhz Azərbaycanın yardım əl bu şəkildə ola bilərmi? Artıq elə bu formada biz humanitar yardımlarla Qarabağdakı ermənilərə dəstək verək. Yəni mən reinteqrasiya prosesini sürətləndirmək dedikdə bir qədər bunu nəzərdə tuturdum. Biz bu humanitar addımı ata bilərik və bu bizim humanist addımlardan biri ola bilər, amma qarşı tərəfin heç olmasa bu istiqamətdə bir normal münasibət olmalıdır. Yəni ki, birinci, təbii ki, mən inanmıram ki, ermənilər müraciət eləyəcəklər. Ola bilsin ki, elə Rusiya sülh məramları özləri müraciət eləsinlər ki, özlərinin hərəkət üçün yanacaq materialları çatışmır və yaxud da ki, elə köhnə yollarına istifadə etsinlər. Amma siz deyən kimi, reinteqrasiya üçün bunu, bu addımı ata bilərlər. Amma nəzərə alın ki, qaz da müvəqqəti dayandırılanda, elektrik enerjisi də dayandırılanda, onlar bu məsələni siyasi, humanitar nöqtəyi nəzərindən deyil, sırf texniki nöqtəyi nəzərindən müzakirə etməyə çalışır və ən çox da xaişdən çox bizi ittiham eləyirlər beynəlxalq aləm qarşısında, dünya qarşısında, ictimaiyyət qarşısında bizi ittiham eləyib və sonra da deyəcəklər ki, beynəlxalq cəmiyyət təzyiq edəndən sonra Azərbaycan bu addım atdı, ona görə də gəlin biz bu addım atadaq. Mən ermənilərdən açığı deyim, nə separatçı rejimdən, nə də ki o Ermənistan özündən bu addımı gözləmirəm. Əksinə maksimum çalışacaqlar ki, beynəlxalq qüvvələrin təzyiqi ilə, Lap Amerika Birləşmiş Ştatlarının, Fransanın, təzyiq deyəndə bizə heç bir təzyiq keçəsi deyil. Yəni ki, təsir etsinlər hansısa bir şey yollarla, biz onları hansı yanacaqla təmin etmək və yaxud da ki, elə Rusiya sülh məramlarına şərait yaratmaq ki, yanacaq daşısınlar əvvəlki kimi. Mən inanmıram ki, onlar təşəbbüs etsinlər bu reinteqrasiya yolunda. Əksinə, bizi çalışacaqlar ki, beynəlxalq ictimaiyyət qarşısında təzyiqə qayıtsınlar, bizi belə də ki, humanitar fəlakət yaradan bir obrazımızı canlandırsınlar. Aha, diqqətimi çəkən məqamdır. Hazırda Ermənistanda hökumət, təbii ki, Azərbaycan və paralel olaraq Rusiyanı günahlandırır, amma Ermənistan daxilində Rusiyaya yaxınlığı ilə seçilən media isə xüsusən də eyni zamanda müxalifətdə Paşinyanı hədəf alıb. Bugün Hraparak nəşri belə bir ideya ilə çıxış edir ki, əslində bu atəş qərarı Paşinyanın qərarıdır, Ermənistan hökumətinin qərarıdır, məhz belə bir situasiyanın yaranmasını istəyib və məqsəd də ondan ibarət idi ki, yavaş-yavaş artıq Bakı proseslərə müdaxilə etsin deyə. Yəni belə bir iddianın, xüsusən də Rusiya yönlü mətbuat tərəfindən tirajlanmasının məqsədi nədir? Yəni diqqətləri, hədəfləri Paşinyan əleyhinə çevirməkmi, yoxsa necə? Rusiyadan uzaqlaşdırmaq mı hədəf oxunu? Tamaşaçılar da bilsin, bu yenilik deyil. Həmişə siyasi, Ermənistandakı siyasi müxalifət həmişə bilirik ki, Rusiyanın daha çox təsir altındadır, Kremlin təsirinin altındadır. Onlar maksimum çalışırlar ki, Qarabağda və dövlət sərhədində baş verən bütün proseslərdə Paşinyan hakimiyyətini iddiam etsinlər. Heç inandırıcı deyil ki, Paşinyan göstərişi ilə məhz Laçın postunda belə deyək ki, bir təxribat baş verir. Paşinyan özü də etiraf eləyirdi ki, Ermənistan hərbi qüvvələrində 5-ci kolon var və o 5-ci kolon belə deyək ki, ipə-sapa yatmır. Neçə vaxtdandır ki, belə təxribatlarla məşğul olur. Hətta yadınızda tutun, dünən bir söz də dedi ki, biz çox səhv etmişik ki, orduya bu qədər inanmışıq. Yəni, belə bir proseslər gedir, həm 44 günlük müharibəni, həm də ki, son hadisələri. Əksinə, yenə həmən 5-ci kolon məsləçin postunda bu belə deyək, təxribatı törədib ki, məhz Paşinyanı ittiham etsinlər. Hər halda Paşinyanın özü də bu məsələlərdə bir mənalı mövqe nümayiş etdirmiş ki, burada günahkar məhz təxribatçılardadır, sülh müqaviləsinin imzalanması prosesi, danışıqlar prosesinin getdiyi bir vaxtda bu təxribatla məşğul olurlar, bizə mane olmaq istəyirlər. Əksinə, yenə o da Azərbaycanı dolayısı yoluna müəyyən mənədə də Rusiyanı ittiham etməyə çalışır, yenə də bir ikili oyunlar oynayır. Ona görə də bu proses bizim üçün yenilik deyil, yəni ki, Ermənistan siyasi qüvvələrinin hədəfi Paşinyanı götürməsi, Paşinyan hədəfi bizi götürməsi və bəzən daxili auditoriyada uyğun olaraq Azərbaycanın əleyhinə tutaq ki, hansısa bir ittihamlar irəli sürür, Rusiyada hansısa bir şəkildə nota verməsi. Düzdür, rəsmi şəkildə hələ nota verməyib, amma bunu tələb edən qüvvələr var.